Salam olsun izleyen herkese. Namazov'dan, 4. sinif Namazov'dan 37. sayfadaki meselelerin haline baxaq. Birinci meselemiz. Deyir ki, qalıqsız bölmə əməlində bölünənlə bölənin cəmi 72'dir. Bölünən bölənlə 7 dəfə böyükdür. Deməli, bura yazıram. Bölən. Burada yazıram. Bölünən. Deyir ki, cəmi 72'dir. Sonra bunlar arasındaki asıllığı deyir. Deyir ki, bölünən bölənlən 7 dəfə çoxdur. Əgər bu bir damadırsa, burada 7 belə dama var. Yaxud da buna vur 7 yaza bilərik. 7 dənə belə də çəkə bilərik. İndi bizə deyir ki, cəmi neçədir? 72. Bir dama, bu da 7 dama. Elədirmi? 8 dənə belə hissəmiz neçəyə bərabərdir? 72'ye. Onda bir hissemiz neçədir? 72 bölünsün 8 beraber 9'dur. Deməli, bölən neçədir? Bölən 9'dur. Bəs bölünən neçədir? Bölünən də 63'dür. 63 də 9'a bölündə 7 düşdü. Bəli, 7 dəfə böyük oldu. Cəmdə 72 oldu. Keçək ikinci tapşırığa. Deyir ki, biri digərindən 7 dəfə böyük olan 2 ədədin cəmi 208'dir. Birinci ədəd, bu da ikinci ədəd. Biri digərindən 7 dəfə böyükdür. Biri bir hissədir, ikincisi isə 7 belə hissədir. Ya bunu 7 dənə çəkirik, ya da 7-yə vururuq. Cəm neçədir? Cəm 208'dir. Yəni ki, bir hissə üstə, ya 7 hissə, eynidir bu hissələr. Oldu 8 hissə və bu 8 hissə neçədir? 208'dir. Onda bir hissəmiz neçə olur? Onda bir hissəmiz olur 208 bölək 8 bərabərdir. 2 dəfə 8-in 16, 4, 48 də 8-ə böləndə düşür 6. Deməli, ədədlərimizin biri 26'dır. İkincisi isə 26 vurulsun 7 bərabərdir. 2 yazaq 4 yadda. 14, 4 yadda 18. Eləyir neçə? 182. Deməli, biri 26'dır, biri isə 182'dir. İndi gəlin, 3-cü tapşırığımıza baxaq. Deyir ki, biri o birindən 5 dəfə böyük olan 2 ədədin fərqi 252'dir. Deməli, birinci ədəd, bu da ikinci ədəd. Biri o birindən 5 dəfə böyükdür. Biri bir hissədir, digəri isə 5 belə hissədir. Ya buna 5 dənə çəkirik, ya da 5-ə vururuq. Bunların deyir, fərqi 252'dir. Fərqi 252'dir. Bunların fərqi eyni hissələrdir. Fərqi neçə olar? 5 hissədən 1 hissənin çıxanda qalır 4 hissə. Deməli, 4 hissə neçədir? 4 hissəmiz 252'dir. Onda bir hissəni tapmaq üçün neynəməliyik? 252-ni bölərik 4-ə. 25 4-ə 6 dəfə, 12 4-ə 3 dəfə. Deməli, ədədlərimizin biri 63-dür. Digər isə 63 vurulsun 5 bərabərdir. 5 yazaq 1 yadda, 30 bu da 31. Biri isə 315-ə bərabərdir. Yadıma düşdü ki, biz bu tip bunları keçəndə özümüz də belə məsələ qururduq. Necə deyirdik? Məsəl üçün, deyirdiksə, əgər biri digərindən 5 dəfə böyük olan 2 ədədin fərqi elə ədəd deyirdik ki, həmin ədəd, əgər fərqi demişiksə, burada çıxacaq. Çıxacaqsa neçə qalacaq? 5 hissədən 1 hissə çıxanda 4. 4-ə bölünən olsun. Görürsünüz mü? 252 4-ə bölünəndir. Yaxud deyərdim ki, biri o birindən 6 dəfə böyük olan 2 ədədin fərqi 6 dəfə böyük olan. Onda fərqi deyirəmsə, çıxacaqsa, onda biz 5-ə bölünən ədəd götürürdük. Yəni, biz yadıma düşdü ki, uşaqlarımızla bu tipdə məsələlər özümüzdə qururduq. Keçdik 4-cü tapşırığa. Aynurə və Samirə birlikdə 36 kg çiyələk yığdılar. Samirə Aynurədən 2 dəfə çox çiyələk yığıbsa, onların hər biri neçə kilogram çiyələk yığdı? Deməli, Aynurə, bir də Samirə. Samirə. Hansı çox yığıbdı? Samirə Aynurədən 2 dəfə çox yığıbdı. Aynurə 1 hissə çiyələk yığıb, Samirə isə 2 belə hissə. Yəni, bu da vur 2 yazardıq. Cəm də neçə deyir? 36-dır. Deməli, 36-ı neçəyə bölməliyik?
3'ə düşür 12. Deməli, Anirə yığıb 12 kilogram, Samirə də yığıb 12 vur 2 bərabərdir 24 kilogram çiyələk. Keçək 5-ci məsələmizə. Deyir ki, Nuray 3 xətkeş, 3 dənə xətkeş alıb və 5 karandaşa, üstəgə 5 karandaş verib 2 manat 30 qəpik pul, yəni 230 qəpik pul veribdir. İndi deyir, bir xətkeşin qiyməti bir karandaşın qiymətindən 10 qəpik bahadır. Deməli, xətkeşin qiyməti karandaşın qiymətindən 10 qəpik bahadır. Deməli, karandaş üstə gələk 10 qəpikdir. Karandaşın qiymətindən 10 qəpik bahadır. İndi deyir, bir xətkeş və bir dəftər neçə qəpikdir? Gəlin, bunu da tam hissə modelindən yaza bilərikmi, görək? Deməli, belirəyək. Buradan yazırıq. Xətkeş. Tam hissə modelindən həll edək. Buradan yazıq karandaş. İndi biz bilirik ki, xətkeş karandaşdan 10 qəpik bahadır. Karandaşa bir hissə verdik. Amma baxırıq, burada neçə karandaş alıbdır? 5 dənə. Ona görə bunu 5 hissə çəkəcəyik. 2, 3, 4, bu da 5 hissə. Bu 5 karandaş. Xətkeş karandaşdan 10 qəpik bahadır. Deməli, bir dənə xətkeşin yerinə yazarıq 1 dama, üstə gəl 10 qəpik. Amma burada 3 xətkeş alıb. Deməli, olacaq 3 dama. Bir də üstə gələk 30 qəpik. Niyə? Çünki bir xətkeşimiz 1 dama üstə gəl 10 qəpikdir. 3 xətkeşimiz isə 3 dama üstə gəl 30 qəpik olacaqdır. Və bu cəm neçədir? 230 qəpikdir. İndi nəyin edir? 230-dan 30 çıxsaq qalar 200. Və 200-ü bölərik bu damaların sayına. 8-ə. Bir dəfə. Yox, 2 dəfə 8-in 16. 4. 40 da 8-ə 5 dəfə. Deməli, 25 qəpik aldıq. 25 qəpik nəyin qiymətidir? Karandaşın qiyməti. Bəs xətkeşin qiyməti neçə olacaq? 25 üstə gələk 10 bərabərdir. 35 qəpik. İndi 6-cı tapşırığımıza baxaq. Burada deyir ki, 3 ədədin cəmi 122-dir. 1-ci ədəd, 2-ci ədəd, 3-cü ədəd. Görək, asıllıq nədir? 2-ci ədəd 1-cidən 3 dəfə. 3-cü ədəd isə 1-cidən 7 vahid böyükdür. 2-ci ədəd 1-cidən 3 dəfə. 1-cini bir hissə ilə işarə elədik. 2-ci ədəd bundan 3 dəfə böyük olduğuna görə bura 3 dama çəkirik. Vurduq 3 damaların sayını. 3-cü ədəd 1-cidən 7 vahid böyükdür. Bundan 7 vahid böyükdür. Deməli, olur dama plus 7. Və əvvəldən də bizə deyirdi ki, bu neçədir? 122-dir. Artıq hissəni götürsək, 122 çıx 7 bərabərdir. 2 çıxaq, 5 çıxaq. Qaldı 115. Və 115-i də eyni damaların sayına. 1, 2, 3, 4, 5. 5 dənədir, eyni damadır. 115-i də bölürük 5-ə. 2, 1, 15-də 5-ə. 3 dəfə. Deməli, ədədimizin birincisi neçədir? 23-dür. İkincisi neçədir? 23 vurulsun 3 bərabərdir. 69-dur. Dördüncüsü neçədir? 23 üstə gələk 7 bərabərdir. 30-dur. İndi gəlin 7-ci məsələmizə baxaq. Burada deyir ki, 3 qabda 51 litr süd var. Birinci qab, ikinci qab, bu da olsun üçüncü qab. İkinci qabda birincidəkindən 4 litr. Çox süd olarsa, hələlik ikinci qabla birincinin müqayisəsi. Birincini yazdım bir hissə. İkincidə isə bundan deyir 4 litr çox süd var. Üstə gəl 4. Üçüncü qabda isə ikincidəkindən 7 litr çox süd olarsa. Aha, bunda bundan 7 litr çoxdur. Deməli, ikincidə olanı yazıram. Bir də üstə 7 gəlsəm, üçüncünü alaram. Və bu cəm neçədir? 51-dir. Deməli, 51-dən çıxmalıyıq. 11, bu da 4. 15-i. Bərabərdir. 11-dən 5, 6. 4-dən 1, 3. Bu qalan 36-nı bu 3 hissəyə bölürük. 36 böl 3 bərabər 12. Deməli, birinci qabımızda nə qədərdir? 12 litr. İkinci qabımızda nə qədərdir? 12 üstə gəl 4. 16 litr.
Üçüncü qabımız da isə nə qədərdir? 12 üstə 4, 16, 16 üstə 7 gələndə eləyir 23 litr. İndi cəmləsək görə 51 alınır mı? 8, 8 ilə 11, 1 yazaq, 1 yadda, 4, bu da 5, bəli. Bu tapşırıqda isə deyir ki, biri o birindən 3 dəfə böyük olan 2 ədədin ədədi ortası 36-dır. Əgər biri o birindən 3 dəfə deyirsə və cəm deyirsə, yox cəm deyir, 2 ədədin ədədi ortası deyir. Aha, yazaq onda birinci ədəd, ikinci ədəd. Biri o birindən 3 dəfə böyükdür, biri 1 hissədir, ikisi 3 belə hissədir. Və bunların ədədi ortası 36-dır. Bu 2 ədəddən söhbət gedir. Ədədi ortası 36-dırsa, cəmi 36 vur 2 olur. Yəni 72-dir. Bu ədəddə neçədir? 72-ni bölürük 4-ə. 7 4-ə 1 dəfə, 32 4-ə 8 dəfə. Birincisi 18-dir. Digəri isə 18 vuraq 3. Bərabərdir 54-dür. Cəmləsək 72 eləyir, bəli eləyir. Deməli, keçirik 9-cu məsələyə. Deyir ki, həyətdə qoyunların və qazların sayı, deməli, qoyun var, bir də qaz var. Bunların sayı birlikdə 45-dir. Qoyunların sayı, qazların sayının bir hissəni işarə elədik. Qazların sayının 3 qatından, yəni bunu 3-ə vururam, 1 hissə, 2, bu da 3 hissə, 3 qatından 3 vahid azdır, yəni çıxıram 3-ü. Toplayanda bunların cəmi neçə eləyəcək? 45. Deməli, bura yazıram 45. İndi 3-ü keçirsəm bunun yanına, burada çıx olduğuna görə bu tərəfə keçəndə üstə gəl olur. Olur 48, 45-dən 3 topladım. Bölürəm neçəyə? Eyni 4 hissənin sayına. Düşür 12. İndi tapıram, qazın sayı neçəymiş? 12. Bəs qoyunun sayı neçəymiş? 12 vur 3, çıx 3. Bu da eləyir 33. Keçirik 10-cu məsələyə. Deyir ki, avtobusda 47 sərnişin var, qadın var, sonra kişi var, bir də uşaq var. Görək, necə müqayisə edir? Deyir, qadınların sayı uşaqların sayından 2 dəfə. Aha, uşaqların sayını götürək bir hissə, qadınların sayı uşaqların sayından 2 dəfə. Yəni, bunu vurduq 2-yə. 2 dəfə çox oldu. 2 dəfə kişilərin sayı isə qadınların sayının 2 qatından 5 nəfər çoxdur. Kişilərin sayı qadınların sayının 2 qatından, hətta bunun 2 qatı. Deməli, bu 2 damadır, vururuq bunu 2-yə. Elədir 4 dama. 2 qatından 5 nəfər çoxdur. Hələ üstünə 5 də gəlməliyik. Və cəm neçədir? 47-dir. İndi baxırıq, 47-dən 5-in çıxarıq. Qalır 42. Və 42-ni 4, 6, 7. 7-yə bölərik. Düşər neçə? 6. Deməli, uşaqlar neçədə nədir? 6 nəfər. Qadınlar neçə nəfərdir? 12 nəfər. Kişilər neçə nəfər olacaq? 6 dəfə 4-ün 6 olaraq 4, üstə gələk 5. Yəni 24, 29 nəfər. İndi yoxlaya bilərik, görək cəm 47 eləyirmi? Birini buna versək 35. 12-də burada 47, bəli. Deməli, uşaqlar 6 nəfər, qadınlar 12 nəfər, kişilər isə 29 nəfər imiş. Keçirik 11-ci tapşırığa. Bir növbədə usta ilə şagirdi, usta, bir də şagirdi. Şagirdi eyni maşın hissəsindən 98 ədəd düzəltdi. Cəm 98-dir. İndi deyir, usta şagirdinin düzəltdiyi hissənin 5 qatından. Şagird bir hissə düzəldirsə, usta bunun 5 qatını düzəldir. Yəni, 5 dənə dama da çəkə bilərdik. 2 ədəd çox hissə düzəltdi. Bir də üstə gəl 2 qədər düzəldirdi. Bu cəmdə 98-dir. 98-dən 2-ni çıxarıq, qalar 96. Və bu 96-nı bölərik, bir hissə burada var, 5 hissə də burada var. 6 hissəyə, bölərik 6-ya. 9, 6-ya 1 dəfə, 36, 6-ya 16 dəfə. Deməli, şagird neçəsini düzəldib? 16-sın. Bəs usta neçəsini düzəldib? 16 vuru 5, üstə gəl 2, bərabərdir. 15-imiz 50, 6, 5-imiz 30, 82. Usta da düzəldib 82 dənəsini. Keçdik 12-ci məsələmizə. Deməli, deyir ki,
Alıcının 150 manat pulu var. O bazarda, mağazadakından 5 dəfə çox pul xərcləyib. Bazarda xərcləyib, bir də mağazada xərcləyibdi. İndi deyir ki, bazarda mağazadakından 5 dəfə çox pul. Mağazada nə qədər xərcləyib? Bir hissə. Bazarda isə ondan 5 dəfə çox. Yəni, dama vurulsun 5 qədər xərcləyibdi. Alıcının 42 manat pulu qaldı. Aha, deməli hələ bu 150 manatın 42 manatı da qalıbdır. Görək nə qədər xərcləyib? Çıx 42 bərabərdir. Neçə qalır? 108 manat xərcləyibdir. İndi bizdən soruşur ki, bazarda neçə manat xərcləyibdir? Deməli bu 108 manat.